Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Sizdən gələn bir neçə suala cavab verməyə çalışacağım. Deməli, ən çox gələn suallardan biri, universitetlərdə və kollecilərdə dərslər nə vaxt başlayacaq? Birinci turda qəbul olanlar üçün universitetdə dərslər 15 sentyabrdan başlayacaq. İkinci turda qəbul olanlar üçün isə portal qeydiyyatı olacaq deyə dərslər, deməli, ən tez sentyabr ayının 22-si, ən gec isə sentyabr ayının sonuna kimi başlayacaq. Bu belə. 11-li kollecilərdə dərslər nə vaxt başlayacaq? Yəni, dediyim kimi, birinci turda qəbul olanlar üçün sentyabr ayının 15-i, ikinci turda qəbul olanlar üçün isə, deməli, avqust ayının 21-inə qədər portal saytında 11-li kollecilərə qeydiyyat olacağı üçün dərslər ən tezi sentyabr ayının 22-si, ən gezi isə sentyabr ayının sonu başlayacaq. Bəs bunu biz hardan biləcəyik? Deməli, siz portal qeydiyyatı bitəndən sonra, həmçinin, belə deyək də, portal qeydiyyatı bitəndən sonra siz kollecin və universitetin əlaqə nömrəsinə zəng vurub öyrənə bilərsiniz ki, dərslər nə vaxt başlayacaq, tam dəqiq tarixi. Bundan başqa, deməli, 9 illik bazı üzrə bugün artıq, belə deyək də, ixtisas ismi bitib, bir gün ərzində nəticələr elan olunacaq, maksimum 2 gün ərzində onların da portal qeydiyyatı olacaq. Portal qeydiyyatı da, belə deyək də, 4-5 gün davam edir, onların da dərsi sentyabr ayının sonu başlayacaq. Bundan başqa olaraq, universitetlərə biz nələr aparmalıyıq özümüzdən gedəndə? Uşaqlar, böyük ihtimalla hər kollec və universitet üzrə müəyyən sənədlər tələb olunur. Eləmi? Amma ki, bu ayrı-ayrı sənədlərdir. Məsələn, üçüncü dördə şəkil ola bilər, atestat ola bilər və yaxud da ki, tibbi arayış ola bilər, yaşayış yerinə arayış ola bilər. Bunlar universitet istəyə bilər və ya kollec istəyə bilər. Siz də həmin təhsil müəssisəsinin, kollecin və ya universitetin qanun xətti ilə əlaqə saxlayıb, demək, öyrənə bilərsiniz ki, hansı sənədlər tələb olunur universitetə gedərkən. Mən müəyyən sənədlər saya bilirəm. Sadəcə olaraq hər universitet və kollec üçün ayrı-ayrı, bir-birinə bənzər olsa da sənədlər tələb olunur. Ümid edirəm ki, bu video sizə faydalı oldu. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın ki, daha çox abonentin xəbəri olsun. Özü yaxşı baxın, təhsil həyatında uğurlar.